Yerləşir, pəncərə üstə olsun, Məhəmməd, tavan yerdən götür. Nə başarsan qaldır əvə, nə başarsız. Qaldır, dizi qaldır, dizi qaldır. Rəqibə bax, dizi qaldır, Əhməd rəqibə bax. Qaldır, qaldır, dizi qaldır, dizi qaldır. Yerəşə, pəncərə üstə olsun, Məhəmməd, tavan yerdən götür. Nə başarsan qaldır əvə, nə başarsız. Sürət. Ərəqi təmiz as, Muhammed.